Britaniyalı rejissor Guy Ritchie məşhur Disney filmi Herakl'ı yenidən kinoteatrlara gətirməyə hazırlaşır. Ekran işçi bu dəfə real insanlarla çəkilmiş üslubda təqdim edəcək. Hadisələr eramızdan əvvəl 1200-cü ildə qədim Yunan şəhərlərinin birində cəryan edir. İlk dəfə 1997-ci ildə ekranlara çıxan Herakl 85 milyon dolar büdcə ilə çəkilib. Məşhur film kassada 252 milyon dolar gəlir əldə edib. Do anything foolish. Where are you going? To do something foolish.